Balakəndə kişi 30 nəfəri aldadaraq pullarını ələ keçirdi. Belə ki, 30 nəfər polisə müraciət edərək rayonun Talalar kənd sakini Fərhad Məmmədovun onları aldatdığını, pullarını aldığını bildirib. Sakinlərin müraciətləri zamanı qeyd ediblər ki, Fərhad Məmmədov onları aldadaraq ucuz qiymətə onlara iri buynuzlu cins heyvan verəcəyini deyib. O, Bakıda şəxs veya şəxslərlə əlbir olaraq bir neçə dəfə heyvan gətirilsə də, sonradan aldığı pul müqabilində sakinlərə heyvan gətirilməyib. Zərər çəkənlər rayonun Hənifə, Kortala və Qazma kənd sakinləridir. Hazırda məsələ barədə Balakən rayon polis şöbəsində araşdırma aparılır.